Mayın 14-ü Beynəlxalq Mətbuat Mərkəzində leykoz xəstəliyindən əziyyət çəkən Sura Məmmədovanın xəstəliyə tutulma səbəbini ictimailəşdirmək məqsədi ilə mətbuat konfransı keçirildi. Prezidentimlə, millətimlə, hamıdan Suriyə dəstək olmağı istəyirəm. Körpədir, onu nə gör belə. Qoy o da böyüsün, bəlkə bir xeyri Azərbaycan vətəndaşı oldu. Ona dəstək də belə ola bilərik ki, çünki mənim yoldaşım öz mütəxəssis maaşı ilə, düzdür, valideynlik borcumuzu yerinə yetiririk. Amma biz onu sağlam böyüməsi üçün, biz onun üçün heç nə eləyə bilmirik. O, biz 50 olduğumuza görə o uşağın nə günahı var ki, o uşaq sexdə ölməlidir. Məmmədovların 3 övladı var. Ortancıl övladı hazırda leykoz xəstəsidir. Qan xərçənginə müalicə olunur. Atasının sözlərinə görə həkimlər xəstəliyin genetik olmadığını bildirərək deyiblər ki, xəstəliyin tək səbəbi uşağın yaşadığı sosial şəraitdir. 2002-ci ildən bizim Nərimanov İcra Hakimiyyətində ev növbəmiz var. Bizim mənzilə ehtiyacımız olduğu halda 2015-ci ildə evlər paylandı. Mədəni formada desəm, yəni Semir Abdullayev kimə xoşu gəlirsə, evləri də ona payladı. Sübhan bəy deyir ki, onların yaşayış yeri ev deyil, sex binasıdır. Yüksək radiasiyadan evdə yaşamaq onun övladının xəstəliyə düçar olmasına səbəb olub. Komissiya hətta rəhbərliyi bildirmişdi ki, mən mənəviyyatıma sıxışdırmaram ki, belə bir insan orada yaşasın. Yəni, bu sözü o, yəni komissiya rəhbəri dediyi halda Səmir Abdullayev bir məni orada yerləşdiribdi. Yəni, mən hətta yəni, o fikirə ona görə gəlirəm ki, o mənim yəni, çox böyük problemə salmaq istəyir. Özüm yəni, universiteti çox yüksək fərqlənmə ilə bitirmişəm, yəni universiteti yüksək qırmızı fərqlənmə diplomu ilə. Hal-hazırda Milli Elmlər Akademiyasında elm mütəxəssis kimi işləyirəm. Mənim yəni, açıq istədiyim bu sosial şəraitlə, bu vəziyyətlə mən inanmıram ki, yəni, elmə hansısa bir töhfə verə biləm, elmdə nəsə bir irəliləyiş əldə edə bilərəm.